الله أكبر الله أكبر. Şükür belə bir nemətdir ki, belə bir fəzilətdir ki, ona sahib olan insan şadlıq içində yaşayır. Yüksək əhval ruhiyyə içində yaşayır. Əleyhissalam buyurur ki, imanın yarısı şükürdür, yarısı səbirdir. İmam Sadiq əleyhissalam buyurur, Səduqun əmalisində, əmali kitabında. Buyurur ki, Əl-halülləti tucibur şükür. Buyurur ki, o hal ki insanda şükrü yaradır, Əfzəl min halilləti tucibus səbr. Buyurur, insanda şükrü yaradan hal, səbri yaradan haldan daha üstündür. Bu hədisə nə deyirsiniz? Şükrün fəzilətini istəyirəm sizə çatdıram. Bir adam biçarədir, dərd bəla içindədir, sıxıntı içindədir, ağrı, əzab içindədir. Deyir, ilahi dözürəm, səbr eləyirəm. Bəlaya, çətinliyə. Başqası neymət içindədir, sərvət içindədir. Deyir ki, ilahi şükür eləyirəm neymətlər və. Hədis deyir ki, bu şükür eləyənin halı bu səbr eləyəndən üstündür. Halbuki biz başqa cür düşün. Bizə sual versəydilər, deyərdi ki, bu səbr eləyənin halı daha üstündür. Bu əzab içində, sıxıntı içində, bəla içində, deyir ilahi dözürəm, bu biri neymət içində, rifah içində, deyir ilahi çox şükür sənə. Nemətləri görür, dəyərləndirir. Baxırsan, hədis əksindir, deyir neymət içində olub şükür eləyən halı, bəla içində olub səbr eləyəndən daha üstündür. Etiraf eləyək ki, biz şükürü tanımamışıq. Mən özümə deyirəm. Biz şükrü düzgün dəyərləndirməmişik, şükrün əhəmiyyətini bilməmişik. Az əhəmiyyət vermişik. Başqa bir hədis oxuyun Peyğəmbərimizdəndir. Bu hədislər çox nurani hədislərdir. Axırda çalışacam izah eləyim, məntiqim izah eləyim. Siz də düşünün mən danışana qədər. Peyğəmbər buyurur ki, Ənə əşəddü aleykum xavfən minən ni'am. Min nimənid dunub. Buyurur ki, mən sizin üçün günahdan çox, Peyğəmbər buyurur, günahdan çox nimətdən qorxuram. Günahdan daha çox nimətdən qorxuram. Əla, ənnən nəamələti lə tüşkər hiyəl hədful qazi. Buyurur ki, ona görə ki, şükür olunmayan nimətə görə həlak olacağımız qətidir. Mütləq həlak olacaqsınız. Nemətlərin şükrünü yerinə yetirmədiyinizə görə mütləq həlak olacaqsınız. Günah elədiniz, tövbə eləyəcəksiniz, keçəcəklər sizə. Günah elədiniz, istiğfarla bağışlanacaqsınız. Amma nemət verildisə, şükür eləmədinizsə, Peyğəmbər buyurur ki, həlak olacağınız qətidir, nicat tapmayacaqsınız. Şükür olunmayan nemət günahdan qorxuludur, buyurur. Mən sizin üçün narahatam. Günahdan daha çox qorxuram ki, sizə verilən neymətlərin şükürünü yerinə yetirməyəsiniz. Cəmiyyətimizdə çatışmayan cəhətlərdən biri şükürdür. İctimai bəlaların kökü də naşükürlüyüdür. İxtilaflar ailə problemlərinin kökündə nə deyənir? Qadın deyir, filan şeyim yoxdur. Kişi deyir, filan şey filan eləmədim. Olana qanı olmur, olanı dəyərləndirmir. Nəticədə ailələr dağılır, problemlər ortaya çıxır. Naşükür insanların içində yaşamaq bir əzabdır. Həmişə zarıyan insanların, hər şeydən narazı insanların içində yaşamaq cəhənnəm əzabına bərabər bir şeydir. Cəmiyyətdə nə qədər naşükürlük çox olsa, bir o qədər yaşayışın zövqü olmaz. Naşükür insan həmişə elə bilir ki, başqaları keyfdədir. Həmişə onun bunun həsrətini çəkir. Başa salırsan ki, onun da problemləri var. Sən başqa tərəfləri görmürsən. Anlamaq istəmir bunu. Naşükür insan həmişə öz dərdini qabardır başqalarının nemətlərini.
bu xəstə insandır. Gördün ki, bir adam başqalarının nemətlərini qabağa, filan kəslər keyfdədir, gördün, filan oldu. Başqalarının nemətin qabardır, özünə gələndədir, amma mən bugün deyəm, amma mən bugün deyəm. Bu insanda heç bir xeyir yoxdur, heç bir tərəqqi ola bilməz. Bununla yaşasa insan, onunla yaşamaqdan əzab çəkər. Bu təfəkkürdə olan insanla. Nemət az olanda qardaşlıq çox güclü olur. Nemət çoxaldısa birində həsəd yaranır, birində başqa şey yaranır. Başlayır ixtilaflar, çətinliklər, problemlər ortaya çıxmağa. Bəziləri o deyir ki, məsələn, əvvəl yaxşı idi, kasıb idi hamımız, səhv yanaşmadı bu. Kasıblıq öz-özlüyündə yaxşı ola bilməz. Sən xəstəsən ki, birində bir inkişaf görürsən, ona narahat olursan. Sən xəstəsən. O xəstəliyi vücud əlaz elə. Sənin arzun budur ki, hamı kasıb olub mehriban olsun. Niyə zəngin adamı gözün götürmür ki? Niyə dostun zəngin olanda ixtilaf yaranır? Kasıblıq daha yaxşıdır. Belə bir tərif, belə bir söz yoxdur dində. Bəzi insanlar var ki, onlar istəyir ki, hamı aşağı vəziyyətdə yaşasın. Ona görə Peyğəmbər buyurur ki, siz çətin sınaqlardan çıxdınız, bəlalardan çıxdınız, amma sərvət imtihanından qorxuram. Doğrudan da elə Peyğəmbər deyən kim oldu. O səhabələr ki, aclıq vaxtı Peyğəmbərin yanında dözdülər, rifah vaxtında elə ki, sərvət üz gətirdi, ələl-əsəlamla düşmən oldular. Təlhə ilə Zübeyrin davası nə idi? Beytulmaldan artıq imtiyaz istəmək davası idi. Bəlaya səbr eləməsindən daha çox fəzilət insan üçün nemətə şükür eləməkdir. Niyə görə? Bir daha deyirəm, bir adamın başına 100 dənə bəla gəlib, deyir, ilahi, dözürəm, dözürəm, sıxıntı içində. Birinə də nemətlər gəlib, bu da Allaha əlini qaldırır, şükür eləyir. Hey, şükür eləyir ki, çox şükür sənə. Hədis deyir, bu şükür eləyən, bu səbr eləyənin üstündür. Məntiq nədir? Məntiq budur ki, bəla zamanı, bəla özü özlüyündə insanı sındırır, insanda təvazu yaradır. Amma nemət özü özlüyündə insanda təvazökarlıq yaratmır. Nemət zamanı təvazökar olmaq üçün gərək şükür eləyəsən, bəla zamanı bəla özü özlüyündə səni sındırır, boynun bükülür. Bəlanın belə bir xasiyyəti var ki, elə gəldisə insanı sındırır, nemət isə əksinə. Odur ki, nemət gələndə yanında şükür eləməlisən ki, təvazökar olasan. Allahın da bəndədən bircə istəyi var ki, Allahın qabağında təvazökar olasan, başı aşağı salasan. Allahın bircə istəyi budur. Nemət adətən təkəbbürə səbəb olur, bəla öz-özlüyündə başı aşağı salır. Görsən ki, səsi dünyanı götürən adam zəifliyib, əlini istər-istəməz qaldırıb göyə. Qeyri-ixtiyarı olaraq, bəla öz-özlüyündə bu işi görür. Odur ki, bəla zamanı səbir təbii bir haldır. Bəla zamanı Allaha əl qaldırmaq bu təbii bir haldır. Amma gəl, şükür vaxtı gedəsən səcdəyə, nimət vaxtı, nimət gələndə, gedəsən səcdəyə şükür eləyəsən bu fəzilətdir. Çünki nimət öz-özlüyündə səni səcdəyə aparmır. Nimət əksinə səni qaldırır, verildicə bir az da kimliyi yadından çıxardırsan. Nimət vaxtı özün ixtiyarı şükür səcdəsinə gedirsən, bəla vaxtı bəla özü səni səcdəyə aparır. Ona görə deyir, şükür səbirdən daha üstündür. Şükürün gözəlliyi budur ki, başı aşağı salmağa vadar edir ki, sən verirsən, sən özünə yox, neyməti qabartmır, neymət verəni görür. Neymət verəni görür. Amma bəla belə deyil, bəla gələndə ehtiyacı yada salır, öz-özlüyündə yada salır. Bəla gələn kimi adam sınır, deyir də oradan da bir dəqiqənin içində hər şeyim əlimdən çıxdı, Allah var. Bəla özü Allaha yönəldirsə, nemət vaxtı gərək zəhmət çəkib özün Allaha yönələsən. Şükür vasitəsilə. Bilmirəm fikrimi izah edə bildim ya yox. Odur ki, şükürü səbirlə müqayisə eləyir. Deyir, şükür səbirdən daha üstün bir nemətdir. Allah bizi şükr edən bəndələrindən qərar versin inşallah.